bununla bağlı bir, bir məsələ var idi ki, məsələn, bəzilər də deyirdilər ki, mən səhabəyəm. Deyir, nəyə görə səhabəsən? Axı, səhabə bilirik ki... Səhabə nədir, bir onu izah edəyək? Səhabə Peyğəmbərimizin sağlığında görə müsəlman olan və müsəlman olaraq dünyasını dəyişən şəxslərə deyirik ki, bəli, biz onlar haqqında danışanda radiyallahu anh deyirik. Yəni, Allah onlardan razı olsun. Çünki Quran-ı Kərimdə onlar həqiqətən təriflənilirlər. Yəni, bəzi insan deyir ki, məsələn, bir qonşu ölkənin birində olmuşdur ki, mən səhabəyəm. Soruşurlar bundan canlı yayında ki, siz nəyə görə səhabəsiz? Deyir, mən yuxuda Peyğəmbəri görmüşəm. Amma İslam hüququnda, fiq deyilən elmdə belə bir anlayış var ki, insanların ancaq və ancaq yuxusuna görə deyil, insanların niyyətinə, məqsədinə görə deyil, ancaq və ancaq əlamətlərinə görə, əməllərinə görə, bəli, yəni, mütləq qərar verilir ki, bu da məsələn, ola bilsin həqiqətən, yuxuda insana hər hansısa gedə bilər, mənim də yuxularımda elə bir şeylər çox olubdur və baş verdiyini də şahid olmuşam. Yəni, insan deyir ki, hər hansı bir müqəddəs yerə getməyi də gözəl bir şey ola bilər, burada heç bir problem yoxdur, ancaq o yuxuda getmişəmsə, bu həyatda getmiş kimiyəm, bu doğru anlayış deyil, doğru çünki biraz insanları belə yerlərdən daha da çəkindirə bilər. Bir də hədislərində buyurur ki, ancaq əgər məni yuxusunda görərsə, o həqiqəti görür. Qalan digər gördüyü şeylər şeytan əlamətləridir və yaxud da cin ola bilər. Ya, bunu insanlarımıza məsələn konkret izah eləyək. Konkret Peyğəmbərimiz bir daha hədisində qət olaraq bildirilir ki, ancaq yuxuda məni görürsə, o olduğu kimi gördüyünə inanın, mən olduğuma inanın, amma qalan digər gördüyü şəxslər, həmin o şəxslər, ölmüş şəxslər deyil, bunlar ancaq və ancaq insanlarla oynama prosesi ola bilər. Çünki başqalarından həqiqətən görsəməyən varlıqlar. Ancaq bir məsələyə, mən iki məsələyə aydınlıq gətirim, başqa bir məsələ demək istəyirəm, bəli. Çünki biraz əvvəl Dəyanət bəy maraqlı bir məqam dedi, təkamül nəticəsində insanlar o qoxudan iyi ala bilmələrini itirib də, ancaq biz bildirək ki, artıq sübut olunub ki, bəli, bu təkamül nəzəriyyəsi çürüdülüb. Bunun ya, Darwin özü bunu ölənə yaxın bəli, deyib ki, aparın yandırın onların Darwinin hapsını. Darwinin nə deyil, Erasm Darwinin bir nəzəriyyəsi idi bu. O, babasından alıb bunu istifadə elədi. Üzr istəyirəm. Xanım da məsələn, din xadimi deyir. Baxın, bunu cəmaat arasında da həqiqətən yanlış anlayırlar. Din xadimi başqadır, dindar başqadır. Çünki din xadimi dindən məşğul olan sırf insanlardır, amma dindar dediyimiz ilahiyyatçılar isə elmdir bu. Elmlə məşğul olan insanlardır. Başqa bir məqamı qeyd edelim, bu yuxu ilə bağlı. Bəzən biraz əvvəl burada da elə bir proses oldu. Gəldi bir xanım qeyd elədi ki, xanıma yəqin ki, bəs mən yuxuda filan bürcdənəm. Bəs yuxumda belə bir şey görmüşəm, bunu necə yazmaq? Bilirsiniz necədir? Şifahi xalq ədəbiyyatı olsa da, başqa hər hansı bir şəxslərdən eşidilsə də, bizim gözümüzdə böyütüyüz, ona qalsa məsələn, hər hansı bir müğənni də kimsə öz kumbiri eləyə bilər, böyüdə bilər və yaxud da hər hansı bir siyasətçini böyüdə bilər gözündə. Bunu yuxuda görməklə onun işini uğur getməyə o anlamda ola bilməz. Amma baxın, Peyğəmbərimizə gəldiyimiz zaman Peyğəmbərimiz nəyini edir? Hər gün səhər tezdən sahabələri gəlib sabah namazını qılandan sonra onlardan yuxularını soruşardı. Və Peyğəmbərimiz onların yuxularına uyğun olaraq cavablar verərdi. Məsələn, gəlib sahabələrdən biri deyir ki, ey Allahın Rəsulu, mən yuxuda filan şey görmüşəm. Peyğəmbərimiz ona deyir ki, kaş həmin sahabənin adını deyir, həmin sahabə gecə namazlarını, təhəccüd namazlarını qılsa nə gözəl olardı. Yəni bunun yozumu da insanlara... Nə demək mənası? Yəni mənası o idi ki, insanları həmin adam heç demək məsələn gecə namazlarına qalxmır. Bu gecə namazlarına qalxmaqla həmin o yuxuda bilinən rapid eye movements deyilən REM anlayışını da aradan qaldırır. Çünki bu proses olmasaydı, onda insanlar gündə hər 2 saatdan bir yuxudan durub 10 dəqiqə dayanıb yenidən yatmalı idilər. Yuxuya, üzr istəyirəm, siz dediniz mi ona cavab verə bilmədim. Bəli. Amma sizin dediyinizdən sonra bir peşə çıxacaq ortaya. İnsanlar başlayacaqlar, falçılar qalacaq, münəccimlər, bürcə inananlar qalacaq. Yeni bir peşə olacaq, hamı gələcək ki, mən yuxuda belə görmüşəm. Yeni bir bilirsiniz necə? Bu xurafat, mövhumat olacaq, bəli. İnsanlara suistifadə edib, duyğularından oynayacaqlar. Bütün tarixi dövrlərdə yuxu görülübdür və heç vaxt da bu... Amma onu yozanlar, baxın, Quran kəmdən misallar deyəndə kim deyir? Gəlin bütün əsərlərini səhifəliyək. Nizami Gəncəvi, Xosrov əsər. Nizami Gəncəvi yaşayıb 1141-1209-cu ildə. Xosrovun gördüyü yuxu. Xanım, mən sizə inkar eləmirəm ki, Nizami Gəncəvi yaşayıb 1141-1209-da, düzdür mü? Mən sizə misal verirəm, 610-cu ildən Quran-ı Kərimdən. Sizə misal verirəm, eramızın başlanğıcı olan, deyək ki, İncildən. Sizə misal verirəm, mən ondan da əvvələ gedən Həzrəti Musanın Tövratından ki, yəni bütün bunlarda həmin o izah edilən yuxular Peyğəmbər Yusuf Peyğəmbər yozub, düzdür mü? İbrahim Peyğəmbər yuxuda görür, bu günlə qurbanı keçirir. Nədir bu? Artıq Peyğəmbərin yuxuda görməsi onun üçün bir ilahi mesajdır. Amma mənim yuxuda görməsi, sayıc olaraq, bəli, mənim yuxuda görməyim isə fərqli ola bilər. Mən buna görə qərar verə bilmərəm. Sayıc olaraq,
biraz Diyanet Bey'in qeyd elədiyi kimi əhval-ruhiyyə ola bilsin müəyyən qədər. Bilirsiniz. Sizin bizim yuxuda belə bir şey var bizdə. Məhəmməd peyğəmbərin yuxusudur. Biz elə cür düşünürük. Amma bütün insanlar yuxu görür. Bilirsiniz necədir? Bir şey qeyd eləyib. Bəli, həqiqətən siz dediyinizi inkar eləmirik. Çalışmayan adam, duyğusuz adam necə yuxu görə bilər? Şairlərin niyə gördüyü bütün yuxular çin çıxır? Yazıçıların niyə görür? Kim deyir ki, çin çıxır? 90%, 80% belə olur. Yəni sən kəmal görürsən. Biraz sizə deyəcək 50%. Yox. Burada faktdır. Mən yox. Yox, o fakt deyil. Yəni biz insanları maarifləndirmək istəyirik. Gəlin çaxtırıq şəhər insanları. Mənim üçün axı kumir deyil, mənim üçün ideal deyil. Mənim üçün ideal kimdir? Duyğulu insandır da. Duyğulu insan, ağlayan insan da duyğulu insandır, kədərlənən insan da duyğulu insandır. Yəni bu şair mənim üçün... Duyğusunda görür. Baxın, şairlərdən elə misallar gətirə bilərik ki, bir-birinin dediklərinə ək və yaxud da öz sözləri bir-birinə zidd olan insanlar da var. Böyük şəxslərimizi biz təhqir eləmirik. Mən şair tanıyıram ki, belə çox gözəl yazır, eləyir. Amma bir şəxsiyyət ki, bir insan ki, o qədər sıfırdır ki, o qədər bundar işlərdən məşğul olur. Yəni, belə şeylərlə doğrudan çox rastlaşır. Yəni, hər insanın dediyinlə əməli bir olmaya, o deyil. Biz yuxuluma bu konkret insanlara maraqlıdır. Bu ölülərə yuxuya gəlməyini. Siz biraz danışdınız, mən bunu konkretləşdirək, çünki xalqımız arasında bu çox var. Zümər surəsində, Quran-Kərimin 42-ci ayəsində Allah konkret olaraq buyurur ki, ölü də yuxu kimidir. İnsan öldüyü zaman onun ruhu artıq Allaha qaldırılır. Allah istədiyini geri qaytarılır, yaşayanı, yəni əcəli çatmayanı. Amma kimin ki əcəli çatıb qədərində, alın yazısında, taliyyində bu varsa, artıq onu saxlayır və bu insan vəfat eləmiş sayılır bizə görə. Ona görə də ölmüş insanın hər hansı bir formada dünya ilə əlaqəli olması, dünyaya gəlməsi, cümə axşamında gəlməsi, yuxuda gəlməsi, hansısa formada gəlməsi və yaxud da güya hərflərdə yazması, kiminsə çağırması bu doğru deyil. Bunu din qəti şəkildə qadağan eləyir ki, belə bir şey yoxdur. Çünki onlarla bağlı, Quran-ı Kərimdə yəni başqa bir ayəsində, Müminin surəsinin 111-ci ayəsində Allah buyurur ki, onlarla dünya arasında artıq bir bərzah vardır, maniyə vardır, əngəl vardır. Onlar bu dünyaya qayıda bilməzlər. Sadəcə olaraq biz gördüyümüz yuxulara görə çalışmalıyıq ki, bunu məsələn, biraz Peyğəmbərimiz nə deyirdi ki, bu sözlə mən sözümü yekunlaşdıra bilərəm. Pis gördüyünüz yuxuları danışmayın, yaxşı gördüyünüz yuxuları isə paylaşın. Bu paylaşmaqla həqiqətən başqalarında da gözəl ovqat, əhval-ruhiyyə, psixoloji amil formalaşdıra bilərik.